əktrəsi var. Dünya gənclərinin beynalaxaq həmrəyliklə söhbət açırıq və müasir gənclərin maraq dairəsi və yaşam tərzi sizi nə dərəcədə qane edir? Hal-hazırda telefon xəttində bir dinləyicimiz var və bir də mütəxəssis var. İlk olaraq mütəxəssis fikri səslənsin. Hər vaxtınız xeyir olsun Vüqar bəy və xatırladım ki, əziz dinləyicilərimiz gənc araşdırmaçılarla birliyə quran Vüqar Zifəroğlu hal-hazırda telefon xəttindədir. Salamlayırıq sizi Vüqar bəy. Xoş halınız. El və e, söhbət məqamında siz söylədiniz ki, gənclərlə çox iş görürsüz və tarixi bir sıra tarixi araşdırmaları gənclərlə bölüşürsüz. Gənclərimizin tarixi bilməsi çox əhəmilidir. Xüsusən də bax bu gün Qondarma, Erməni soyqırımı kimi qeyd olunur və gənclərimiz e, Xocalı kimi soyqırımın, Xocalı kimi böyük bir fəciətin şahid olublar və bir sıra elə Qubadə soyqırım kimi e, aşkarlanan o qəbirstanlığı e, da görüblər və gənclərin sırf vətənpərvərlik mövzusunda tə yolunması. Bunları görüb də özlərində o fikirləşməsi və digər ə, gələcək nəslə ə, ötürməsi çox vacib faktorlardan biridir. Bu işdə də siz böyük işlər görürsüz. Sizə təşəkkür edirik. Və istərdik ümumilikdə gənclərin fəaliyyətini dəyərləndirəsiniz. Müasir gənclər ə, nə dərəcədə aktivdilər, fəaldılar və ümumiyyətlə onların yaşam tərzi necədir? Ə, təşəkkür edirəm xanım. Sonca görə mən ə, iki növbədə ə, ə, Belə başlamaq istərdim ki, bildiyiniz kimi dünən elə daha bir ölkə Kolumbiya xocalı soyğurumuzu qəbul etdi. Bununla bağlı rəsmi sənəd imzaladılar, təqdim etdilər. Ola hə bundu bunu biz elə üç növbədə onu qeyd etməliyik ki, bu bizim xarici siyasətimizdə müvəqqəti bir uğur, bizdəki diplomatik qələbədir və əlavə olaraq ona çəkmək istərdim ki, qümmət belə bayaq da çox yozar qeydləriniz 24 aprel öncəsi verilən bir sanat belə deyək bir ədalətli qərar olduquna görə bunun qiyməti bizim üçün daha böyükdür. Daha belə deyə də bizə ə, xoş gəldi. Gənclərimiz isə deməli bu gün də işləyirik. Biz müxtəlif ağacçılıq məsələləri, ağacçılıq məsələlərinə əlaqə saxlayırıq. Onlara ə, elmi ağacçılıqlar haqqında məlumat üçün müəyyən növbə şərait yaratmağa çalışırıq. Və bu gün bizim gənclərimizdə ümumiyyətlə belə deyə də mənəvi dəyərlərin təbliğ edilməsi, tariximizi, nədəbiyyətimizi öyrənməsi sahəsində Məgən işlə görülür. Biz də bu işləri görməyə çalışırıq. Maksadımız da daşıdığı gənclərimiz öz milli kimliklərini, öz tarixlərini, öz ədəbiyyatlarını daha yaxşı bilsinlər. E, e, Bizim kimi e, e, məsələ hər bir gənci hər bir ölkəyə şanlı ola bilər, hər bir millətə şanlı ola bilər. Gənclik gələcəkdir. Hər bir millətin gələcəyi onun gənliyinin necə formalaşmasından tam şəkildə asılı olan bir məsələdir. Və bu baxımdan da gənclərimiz dürəkan tərbiyəliğində tərbiyə edilməsi. Onda da milli mənəvi dəyərlərimizin zənginliyinin aşlanması və ə, bu istiqamətə maarifləndirmə işlərinin aparılması bu baxımdan son dərəcə vacib məqamlardan və son dərəcə əhəmiyyətli ümmə məqamlardan deməli biri hesab edilmir. Dövlətimiz tərəfindən də gənclərimizlə bağlı ə, kifayət qədər böyük işlər görülür. Ya Manjongselonu deyib 2005-ci ildə prezidentimizin deməli prezidentimiz tərəfindən icra olunan Azərbaycan gəncliyinin sözlük proqramı yəni e, buna empourizm o nədir? baxımdan da belə deyək də dövlət qayğısı ilə yanaşı biz peyroquma təşkilatının da müəyyən mənada yaratdırmaq. Bəli, kim o yaradmaqda? Yəni bizlər də məyənl işləri görməliyik. Biz də əlimizdən gələni etməliyik. Və əgər uşağı belə qoysanız ki, bəli, bu indi Azərbaycan gəncliyidir. Ümumiyyətlə gəncliyimizin belə deyə tam olaraq belə deyə də ə, bu istiqamətə gedə bilərmi? Yəni bu bununla məşğul olarmı? Onu mən ə, bir şey getə eləmək istəyirəm. Yəni, Gəldim ümumiyyətlə elə bir güvədir ki, deməli onlar ə, belə deyə də müxtəlif mənada ya 15, yəni elimlə məşğul olmağa yox, daha başqa belə deyək də, əylənməyə daha çox üstünlük verir və ya maariflənməkdən daha çox, daha ki, bir, bir növ daha rahat həyat tərzi sürməyə üstünlük verir. Amma biz də çalışmalıyıq ki, hər bir gənci nə təhəmmüdə düşməyinə axı olmayaraq, müəyyən mənada o işlərə cəlb edə bilək. Yəni o gəncin gənclik, gənclik potensialından maksimum dərəcədə də istifadə etməyə çalışaq bura elbet ki bizdən asıldı. Bu da özümüzdən asıldı ki bu biz bu nə dərəcədə bunu uğurla qura bilirik. Tamamilə doğrudur və biz sizə təşəkkür edirik. Sizin missiyanız çox dəyərlidir və hər zaman gənclərlə işləmək, onlarla əlaqədar olmaq, onların maraqlarını öyrənmək və bu maraqları Uyğun hər hansı bir addımlar atmaq, doğrudan da ə, şərəfli addımlardır, şərəfli yoldur və şərəfli işdir. Bu fürsətdə işte uğurlar diləyirik. Gənçlik ay işıqlı gecələr kimidir Vüqar bəy. Ağıllı adamlar bu gecələr yatmaz. Məhsili <laughs> <Sizdir, gülüyor> nəzərdən, nəzərdən gənclərə və gənclərlə işləyən bütün insanlara uğurlar diləyirik. Tərəhəranın Də dəyərini bilin söyləyirik. Sağ olun. Çox sağ olun xanım, minnətdaram. Sağ olun. Verəkliklə zədi nəcərlərimiz